Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyası Mülki Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirlik arasında mövcud olan qarşılıqlı xoşməramlı münasibətlər çərçivəsində işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatlarında iştirak etmək üçün Rusiya Fövqəladə Hallar Nazirliyinin növbəti pirotexniklər qrupu martın 24-də ölkəmizə gəlib. 25 nəfər təcrübəli mütəxəssisdən ibarət olan bu qrup artıq 3 aylıq fəaliyyətini başa vuraraq Rusiyaya geri dönən digər qrupu əvəz edəcək. Gəncə Beynəlxalq Hava Limanında Rusiyalı pirotexnikləri Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin rəisi Polkovnik Mirəli Feyziyev qarşılayıb. Qeyd edək ki, Rusiya Fövqəladə Hallar Nazirliyinin pirotexniklər qrupu işğaldan azad olmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatını Azərbaycan Fövqəladə Hallar Nazirliyinin bu sahədə ixtisaslaşmış qüvvələri ilə birlikdə icra edir. İşğaldan azad edilən ərazilərdə elə yerlər var ki, ermənilər orada hər kvadrat metrdə ondan çox mina bastırıblar. Bunu BMT-nin İqtisadi Sosial Şurasının əsas məşvərətçi statuslu üzvü olan Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Umud Mirzəyev martın 25-də keçirdiyi mətbuat konferansında deyib. O qeyd edib ki, məcburi köçkünlərin tez bir zamanda evlərinə qayıtması üçün ilk şərtlərdən biri həmin əraziləri mümkün qədər qısa vaxtda minalardan təmizlənməsidir. Stat Minalar əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfxanov deyib ki, Qarabağ münaqişəsi dövründə Azərbaycanda 3000-ə yaxın vətəndaş minaya düşüb. Onlardan 525 nəfəri həlak olub. Vətən müharibəsi dövründə minaya düşənlərlə bağlı rəqəm hələ məlum deyil. Çünki bu məsələ hələ də araşdırılır. Minalanmış xəritələrin verilməsi mülki vətəndaşların bədbəxt hadisələrindən vaxtında qorunmasına şərait yaradacaq. Statın sonu. Qarabağda hələ də Rus sülh məramlarının məsuliyyət zonasında güya fəaliyyət göstərdikləri haqda rəy yaradan separatçılar keçmiş qondarma de-facto və de-yuri mövcud olmayan Dağlıq Qarabağ Respublikasında Rus dilini rəsmi dil elan ediblər. Bu barədə erməni mediası məlumat yayıb. Separatçıların qondarma deputatları güya bu barədə qərar verib. Qeyd edək ki, Qarabağın Rus sülh məramlarının nəzarəti altında olan hissəsində erməni separatçılarının destruktiv fəaliyyəti ciddi qıcıq doğurmaqdadır. Ermənistanda belə Rusçanı qadağan edən, Rus kanallarının ölkədə yayımını dayandıran, bircə ədəddə Rus dilli məktəbin fəaliyyətinə imkan verməyən Ermənistan hakimiyyəti Azərbaycanın hazırda Rus sülh məramlarının nəzarəti altında olan hissəsində Rusiyaya jest etmək yolunu seçərək, mümkün bütün vasitələrlə Kremlin dəstəyini almağa və separatçı fəaliyyətini davam etdirməyə çalışır. Azərbaycanın Nexol Holding şirkəti Gürcüstanın Kaukasus Online şirkətinin səhmlərinin 100%-ə sahib olub. Bu, Çin Avropa ilə birləşdirəcək Avrasiya fiber optik layihəsinin önünün açılması deməkdir. Kaukasus Online şirkətinin operatoru olduğu Qaradənizin dibi ilə uzanan 1200 kilometrlik fiber optik kabel bu layihədə xüsusi önəm daşıyır. Bu infrastruktura Azərbaycan şirkətinin sahib olması ciddi perspektivlər vəd edir. Birincisi, Avrasiyanın eləcə də dünyanın gələcəyinin müəyyənləşdirilməsində mühüm rol oynayan bir kəmər, bir yol layihəsində Azərbaycanın yerləşdiyi orta dəhlizin əhəmiyyəti artır. Avrasiya fiber optik layihəsi rəqəmsal ipək yolunun bir hissəsidir. İkincisi, Azərbaycan regionda ən böyük rəqəmsal mərkəzə çevrilir. Avrasiya fiber optik layihəsində Xəzər dənizinin dibi ilə iki böyük kabel çəkiləcək və artıq Azərbaycan şirkətinə məxsus fiber optik kabelə qoşulacaq. Beləliklə, Azərbaycan, Çin, Avropa internet tranzitində hub rolunu oynayacaq. Üçüncüsü, dünyanın nəhəng olan şirkətlərinin Azərbaycana marağı artacaq. Dördüncüsü və ən əsası, Ermənistanın internet axınını izləmək, təhlil etmək imkanı əldə edə bilərik. Bu ölkənin internet trafikinin 80%-i Kaukasus Online şirkətinə məxsus fiber optik kabeldən təmin olunurdu. İndi bunu Azərbaycan şirkəti həyata keçirəcək.
Ərəblərin acını hörçölündə quş ovuna davam etdikləri və hazırda Qax Dövlət Təbiət Yasaqlığında nadir quş növlərini ovladıqları barədə video görüntülər yayılıb. Onların ov etdikləri ərazilərdən hələ də ateş səslərinin eşidildiyi bildirilib. Qeyd olunub ki, Ərəblər hazırda Qax Dövlət Təbiət Yasaqlığında ova davam edir və görüntülərdə parçalanan quşun qırmızı kitaba düşmüş bəzgəy olduğu deyilir. Məlumata görə ovlanan Qafqaz durnası da nadir hesab olunan quşlardan biridir və onların təbiətdə sayı 200 cütdən azdır. Hazırda ovlar arasında qırmızı kitab növlərindən qara qarın, bağrı qaranın və bəzgəyin olduğu iddia edilir. Xatırladaq ki, daha əvvəl Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizliyi Xidmətinin rəisi Hikmət Əlizadə Ərəblərin acını hörçölündə quş ovlamaq üçün göyərçinə işgəncə vermələri ilə bağlı oxu azam münasibət bildirib və sözü gedən məsələ ilə bağlı Nazirliyin araşdırma apardığını məlumat verib. Qərb ABŞ-ın rəhbərliyi altında Rusiyaya qarşı yeni növ mental müharibə başladı. Bunu Rusiya Müdafiə Nazirinin müşaviri Andrey İlnitski deyib. Onun sözlərinə görə bu müharibənin nəticələri özünü tezliklə göstərməyəcək. İlnitski Qərbin Rusiya ilə birbaşa qarşı durmadan qaçdığını və belə bir toqquşmanın yaxın 10 ildə olmayacağını söyləyib. Müşavir bunun üçün Moskvaya qarşı informasiya hibrid müharibənin aparıldığını bildirib. Stat: Klassik müharibənin hədəfi düşmənin canlı qüvvəsini məhv etməkdir. Müasir kiber savaşlar düşmənin infrastrukturunu məhv edir. Yeni növ müharibənin hədəfi isə mentaliteti, cəmiyyətin əsaslarını dəyişməkdir. Mən bunu mental müharibə adlandırardım. Statın sonu. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.